Aziz şahit aileler, her birinizi bu tedbirimize görmenizden çok şadım. Bildiğiniz gibi bu gün 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə tədbirə yetişmişik. Tədbiri açıq edilir. Xalqımızın qəlbində əbədi yaşar şəhidlərimizin əziz xatirəsini yad etmək üçün bir dəqiqəlik sükut elan olunur. Bizim üçün çox önəmlidir ki, biz Beynəlxalq Qadınlar Günü məhz şəhid analar ilə birlikdə keçiririk. Aziz anam, şirin sözlü anam, qəlbini kövrək eşqin solmaz bahar, gülər üzlü qara gözlü anam, hara getsəm gözün mənə Aziz anam, şirin sözlü anam, qəlbini kömürək eşqin solmaz bahar, gülər üzlü qara gözlü anam, hara getsəm gözün mənə baxar. Ana qəlbin layla olar gəzər, doğma səsin ömrü günü bəzər. Lay lay dedin ana, lay lay dedin mənə, həyat verdin mənə əziz ana. Laylan hələ yaşar, laylan ellər aşar, günəş kimi yana yana ana. Sin aydın seher o.